4 derece ısı olacak. Bugünlük bu kadar. Havanız Aras'la daim güzel olsun. Seliton hava prognozunu teklif etti. Seliton'dan mobil telefonları elde etmek daha asan ve serpelidir. Dahili senetleşme ile tek şahsiyet vesikesini teklif ederek Samsung, Huawei ve Xiaomi smartfonlarını ilkin ödenişsiz ve 12 aya dek faizsiz elde edebilirsiniz. Hemçinin evden çıkmadan Seliton.az saytından Facebook, Instagram veya WhatsApp ile de siparişlerinizi edin. Senetleşmeni kapı değerek. Telefon 180. Seliton. Aras Radyo. Yeni müzik ahını. Yüreysem mireç gibi gözledim. Beyrut limanında daha 79. Polis ama sen متخصص داخلی ve تیم ملی بوکس ایران از 20 شهریور آغاز می شود. رئیس فدراسیون بوکس گفت رسمن ایرالی سرو پارتی مقافی قرار بازار ارتسه شارمز شهرده کچرمش امومیلی دروتاینده سس ورمانه نتیجه قرار اساسند قبول دیب سیچگلرده قالب گیرچه تقدیرده ترامپ پریزیدنتی بوسنا ikinci دفعه یلنه چک. Ve sonda son günler şimal ve şimal qərb bölgelerine yağan güclü yağışlar Kürçayında suyun artmasına səbəb olub. Bunu Melorasiya ve Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin nümayəndəsi Qulu Kərimov bildirim. Onun sözlərinə görə həmin bölgelerde olan çaylardan sel suları keçir ve sonda kürə tökülüb. Qulu Kərimov əlavə edib ki, eyni zamanda yağışlar zamanı nasıl stansiyalarının işlememesi de Kürdə suyun artımına təsir edib. Bu saat olan haberlerde ne deyilsin?